Azərbaycan əksər siyasi təşkilatlar üçün, əksər siyasiləri üçün ümumi dəyərlər var, ümumilli dəyərlər var. Bu dəyərlərin sırasında cümhuriyyət dəyərləri var, cümhuriyyətlə bağlı şəxsiyyətlər var. Məhəmməd Əmin Rəssadə başda olmaqla həmin dönəmin önəmli insanları var. Eyni zamanda Ülfət İlçi bəy də bu insanların ortaq dəyərlərindən biridir. Biz hesab edirəm ki, ortaq dəyərlər uğrunda bir araya gəlməyə hər zaman hazırız və zaman öz nəticəsini göstərəcək, bu mübarizə öz nəticəsini göstərəcək və həmin dəyərlər Rəssadə İlçi bəy yolda gerçəkləşəcək. Hakimiyyət elçiliyə qarşı çox soğuk münasibət göstərir. Buna münasibətiniz necədir? Çünki hakimiyyətin Azərbaycan xalqına dəxli yoxdur. Azərbaycan xalqına yad bir hakimiyyətdir. Ona görə də onlardan heç nə gözləməyinə dəyməz. Bununla bağlı yeni bir planlarınız, ideyalarınız var mı yəni xalqa bu hakimiyyətə qarşı? Cəmiyyət hesab edirəm ki, hər şeyi bilir. O bildiklərini gerçəkləşdirmək yolunda cəmiyyətlə aparıcı siyasi qüvvələr, aparıcı müxalifət bir araya gəlməlidir və həmin o gerçəkləri bir yerdə yenidən həyata keçirməliyik.